Bəzi ərazilərdə qazın verilişi müvəqqəti olaraq dayandırılacaq. Bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, Qaz İxrac İdarəsinə məxsus yeni binə qəfəsdə aparılacaq təmir işləri ilə əlaqədar bugün saat 09:00-dan etibarən işlər başa çatana dək Xəzər rayonu, Nəvəsəbəsi, Sütçülük, Sovxozu, Binə və Qala qəsəbələrinin qaz təchizatı dayandırılıb. Həmçinin Qusar rayonunun qaz təchizatının yaxşılaşdırılması üçün təmiz qaz kesici tərəfindən aparılan texniki baxış zamanı aşkar olunmuş qaz sızmalarının aradan qaldırılması səbəbindən saat 09:00-dan işlər başa çatana dək Qusar GPS-dən qaz təchizatı dayandırıldı. Qusar şəhərinin və rayonun 16 kəndinin qaz təchizatında fasilə yaranacaq.